Salam Gülşen, hər vaxtın xeyir olsun. Bəli, təqribən bir saat əvvəl Heydər Əliyev adına Neftəm Emalı Zavodunda Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin nəzdində fəaliyyət göstərən Heydər Əliyev adına Neft Emalı Zavodunda yanğın hadisəsinin baş verməsi ilə bağlı bir məlumat paylaşılmışdı və biz hazırda son informasiyaları əldə etmək üçün həmin əraziyə yollandıq. Qeyd eləmək istəyirik ki, bu Neft Emalı Zavodu Nizami rayonunda yerləşən zavoddur. Həmin belə deyək, zavoddan söhbət gedir və son məlumatlar əldə eləməyə çalışdıq. Belə ki, bu məlumat Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə belə deyək, çağırışın olunması ilə əldə olundu və dərhal əraziyə Fövqəladə Hallar Nazirliyinin briqadası cəlb olundu və yanğının çətin ərazidə olduğu nəzərə alınaraq onun söndürülməsi məqsədi ilə əraziyə helikopter cəlb olundu. Fövqəladə Hallar Nazirliyinin xüsusi helikopteri cəlb olundu və hadisə yerində olan əməkdaşlar bununla bağlı informasiya verdilər. Belə ki, zavodun işçilərindən verilən son məlumata görə yanğın qismən söndürülüb, lakin hələ ki onun söndürülməsi istiqamətində işlər davam etdirilir. Yanğının hansı səbəbdən çıxdığı ilə bağlı isə hazırda araşdırma işləri gedir. Hələ ki bununla bağlı informasiya ictimaiyyətə açıqlanmayıb və Fövqəladə Hallar Nazirliyinin əməkdaşları bu istiqamətdə işlər aparırlar. Qeyd edirik ki, yanğının böyük ərazini əhatə eləməsi ilə bağlı da bir informasiya yoxdur. Yəni yanğın dərhal elə xəbər verildiyi andan etibarən söndürülməsi istiqamətində işlər aparıldı. Hələ ki əldə etdiyimiz informasiyalar bu qədər idi və qeyd etmək istəyirik ki, Nizami rayonunda yerləşən Heydər Əliyev adına Neft Emalı Zavodunda yanğın baş verməsi ilə bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə informasiya daxil olmuşdu və biz hazırda son məlumatları əldə etmək üçün bu əraziyə gəldik və belə deyək, Fövqəladə Hallar Nazirliyinin helikopteri sayəsində həmin yanğının söndürülməsi istiqamətində hazırda da işlər aparılır və yeni informasiyalar olduğu təqdirdə bir daha bağlantı vasitəsilə sizə həmin informasiyaları çatdırmağa çalışacağıq. Gülşən, söz yenidən sizdə də davam edə bilərsiniz.